geceden sübhə qədər adına klasnikdəyəm. Mən geceden sübhə qədər adına klasnikdəyəm. Düşür akşam olur səhər adına klasnikdəyəm. Düşür akşam olur səhər adına klasnikdəyəm. Tutmuşam yazışıram niye sizden danım O da maraqlanır soruşur ne iş görürsen canım Yazıram avare insanam ne iş görəsəm xanım Adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Dostluq attı 80 yaşında bir nənə Mini yubkada paylaşdı şəklini 3-4 dənə Sonra SMS yazdı statusuma klas ver mənə Adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Həkimə dedim adına klasnikdəyəm axşam səhər Sən elə dərman mənə yaz uzaqlaşım bir təhər Dedi rəhmətliyin oğlu özüm də səndən betər Adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Siz yanaşan çorna sipi soktadı Bir iki nəfər var az qalıb Onlardan am yoktadı Kim ki məni kuruqlu sut kasette görür şoktadı Adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Mahnı gəlsin sizə çox maraqlı Biri yumor mövzu xoş duyur, biri acınacaqlı Kim məni vacib axtarsa telefonum olsa bağlı Adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Hər zaman Həqiqətən burada mənim fanatlarım var kəlam Sarı ışığım yanır yazın Kefniz istəyir Hasan Adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm Düşür akşam olur səhər adına klasnikdəyəm